tez-tez biz görürük ki, misal üçün, yolda gedir bir gənc, yəni bu gənclər arasında tez-tez rastlaşırıq, qulağında da ki, qulaqlıqlar, yəni o qədər aluda olub ki, o dinlədiyinə, nə yolda avtomobilləri görür, nə bir, belə deyək, piyadalara fikir verir, amma indi qulaqlıqlardan söz düşmüşkən, son dövrün, belə deyək, üstünlük təşkil etdiyi o naqilsiz qulaqlıqlar da bu dəbdədir. Amma fərq etmir, istər naqilsiz, istər naqilli. Bunun ümumiyyətlə orqanizmə zərəri varmı? Zərəri varsa nələrdən ibarətdir? Əslində var. Var. Onun fiziyoloji baxımdan zərəri barəsində danışmaq bu ayrı mövzudur. Əlbəttə, bunu mütəxəssislər bilir. Amma bizi maraqlandıran, diqqəti yayındıran məsələlərdir. Bəzən elə olur ki, avtomobil sürücüsü sükan arxasında əyləşərək, qulağında həmin o qulaqlıq, belə-belə sürə-sürə mahnıya qulaq asır. O ziyan deyil, o artıq təhlükədir. Sən hələ arxada sənə siqnal verən, ətrafında olan maşınlar, hərəkət edən yolda baş verən bu hadisələrdən bir xəbər öz aləminə qapılırsansa, bu artıq birbaşa özün və digərlərin üçün təhlükəyə çevrilə bilər. Mən bu mənada hətta bəzən piyadalara da qınaya bilərəm qulaqlıqdan. Bəzən sən dediyin kimi gedirlər, yolda gedirlər, heç fərqli dünya olublar. Fikir vermirlər ki, küçədən keçən maşın var, avtomobil yolu var və s. Bütün bunlara diqqətlə yanaşmalıyıq. Növbəti sürətimizdə bax elə bu haqda. İlk naqilsiz qulaqlıqların hələ 1958-ci ildə yaradıldığını bilirdiniz, lakin onlar olduqca həcimli və istifadə baxımından narahat idi. Zamanla təkmilləşən qulaqlıqlar indi həyatımızın demək olar ayrılmaz hissəsinə çevrilib. Günümüzdə ənənəvi naqilli qulaqlıqlar naqilsiz, daha doğrusu Bluetooth-la işləyən qulaqlıqlarla əvəzlənib. Ümumiyyətlə, artıq demək olar ki, hər bir elektron aksesuar uzaqdan idarə etmə sisteminə keçib. Bəs naqilsiz qulaqlıqlardan istifadənin daha hansı müsbət və mənfi tərəfləri var? Suala cavab tapmaq üçün elə qulaqlıq istifadəçilərinin özündən soruşduq. Rahatlığı çoxdur, ən azından monitorda falan düşünür, ilişmir, qulağından falan düşünür və s. Əvvəl ortalama 6 saat, 7 saat istifadə edirdim, indi daha çox az istifadə edirəm, 1 saat heç olmur bəlkə də. Çox uzun süre kullanılmaması lazım, yəni kulaqda qaldığında ağrı yapıyor. Ben işim gereği çox telefonla konuşuyorum, bir de müzik dinliyorum. Ben biraz araştırdım, uzun süreler kullanıldığında kulakta ısınma, yanma filan oluyor. Bir de kulağı kapattığı için mesela şu an kulağı kapatıyor. Orada bakteri oluşumu hızlanıyor. Gün ərzində 1-2 saat boş vaxtlarımda istifadə edirəm. Bluetooth-lu olan naşniklərdən demək olar istirahat eləmək üçün. Gün ərzində harcısa 3 saat falan olur. Sözün açığı. Sadəcə yolda falan istifadə edirəm. Sorğudan da göründüyü kimi, rahatlığına görə naqilsiz qulaqlıqlardan istifadə edənlər daha çoxdur. Ümumiyyətlə, qulaqlıqlar insan orqanizminə həm mexaniki, həm tibbi, həm də psixoloji təsir edir. Həkimlərin sözlərinə görə, qulaqlıqlar beyində olan fikirləri musiqi və yaxud digər səslərlə yatızdırmağa kömək edir. Bu isə gələcəkdə psixoloji problemlərə yol aça bilər. Tibbi tərəfinə gəlincə isə... Onların özlərinin də şüalanması həddən artıq çoxdur. Bu bir, birbaşa onların qulaq seyvanından, birbaşa onların yevstahid borularımız var, yevstah borularımız qulaqda. Onlara birbaşa təsiri, bu təsir nəticəsində beyin aşırı yüklənərək digər normal reflekslarını eyni vaxtda həyata keçirə bilmir. Bu da beyin qan dövranına, düşünmə qabiliyyətinə, qavrama qabiliyyətinə, yuxusuzluğa, bunların hamısına çox böyük ziyan vurur. Alimlərin hesablamalarına görə qulaqlıqdan gün ərzində yalnız 60-90 dəqiqə istifadə tövsiyə olunur. Səsin intensivliyi isə 60%-i keçməməlidir. Eləcə də həmin müddətdə hər 30 dəqiqədən bir 10 dəqiqə fasilə verilməlidir. Qulaqlıqların işləyən vəziyyətdə olmasa belə qulaqda uzun müddət qalması isə həkimlər tərəfindən məsləhət görülmür. Eyni zamanda qulaq seyvanını tam örtən qulaqlıqlar zərərsiz sayılır. Qulaq daxilinə keçən qulaqlıqların isə mənfi təsiri daha çoxdur. Deməli, qulaqlıqların orqanizmə təsiri onların naqilli və ya naqilsiz olmasından asılı deyil. Odur ki, səhhətinizi, xüsusən də qulaqlarınızı qorumaq üçün artıq nə etmək lazım olduğunu bilirsiniz. Rauf Məmmədov, Zaur Həşimov, Tələsəhər.